Koronavirusa yoluxmuş xəstələr evdən çıxmamalıdır. Kanal 8 xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Səhiyyə Nazirliyinin aparat rəhbəri Nadir Zeynalov deyib. O bildirib ki, evdə müalicə olunan koronavirus xəstələri dərman təchizatı ilə təmin olunacaqlar. Simptomsuz xəstələrin müalicəsi, yüngül əlamətləri olan xəstələrin isə əsasən vitaminlərlə təchiz olunması nəzərdə tutulub. Bu dərmanların poliklinikalar vasitəsilə yoluxmuş şəxslərə çatdırılması nəzərdə tutulur.